Salam, hər vaxtınız xeyir. Günün əsas xəbərləri ilə efirdə Azadlıq Live-dir. Əvvəlcə əsas xəbər başlıqlarına nəzər salaq. Azərbaycan bildirir ki, Ermənistan silahlı qüvvələri yenidən mülk əhalini hədəf alıb. Yaralananlar var. Rusiya mediasında Qarabağdakı hərbi toqquşma nə qədər obyektiv işıqlandırılır? Sonuncu 180 manatını orduya verən 69 yaşlı Şəki sakini. Çörəksiz qalmaq olar, vətənsiz yox, deyir. Müdafiə Nazirliyi bildirir ki, Ermənistan silahlı qüvvələri Azərbaycanın mülki əhali yaşayan ərazilərini hədəf almaqda davam edir. Nazirliyin məlumatına görə, oktyabrın 8-də Göranboy, Tərtər və Ağdam rayonlarında kəndləri raket və artilleri ateşlə məruz qalıb. Əməkdaşlarımız hücuma məruz qalan Bərdədə son durumu təqdim edir. Bərdə yenidən raket zərbələri altında qalıb. Azadlıq radiosunun müxbiri xəbər verir ki, oktyabrın 8-də səhər saatlarında Bərdəyə bir neçə raket atılıb, yaşayış evləri dağılıb. Heçsa gəldi, üçdən gəldi, belə çay içirdi, 14-dən düşdü bura. Durdum şöyle çıkmağa, kapı düştü bura. Televizyon oradan düştü, bura uçtu. Maşın oradaydı, dal patinesi çıktı oradan. Evin o tarafı, dam. O da oğlumun evidir. Təzikdən onun darvazadı, zaboru getdi. Çıxa bilmirdi, iki günə qalmışdı burada. O da qapı düşdü, belə çıxa bilmirdik. Atılan raketlərdən birinin əkin sahəsinə düşdüyü bildirilir. Heyvanları bağladım, iki dənə də keçi vardı yanımda. Gətirdim biraz yuxarı. Keçiləri bıraxdım ora, otdasın. Özüm də uzandım yerə, uzandım yerə. Elə bir də gördüm ki, nəsə bir, elə bir ki, samolyot gəldi girdi yerə. Möhkəm bir şey. Baxdım, üstü dumana qalxdı, duman üstüyə qalxdı. Zayıf durdum, biraz aralaşdım. Getdim o, deyə, o ağaçların dibinə. Müdafiə Nazirliyinin yaydığı məlumata görə, Ermənistan Silahlı Qüvvələri Bərdə rayonu ərazisində Toçka-U taktiki raket kompleksindən atəş açıblar. Baş prokurorluq açıqlamasında bildirir ki, Bərdə raket və artilleriya ilə intensiv atəşə tutulub, mülki əhali hədəfə alınıb. Bərdə şəhərinin mərkəzində restoranın, orta məktəbin yaxınlığına mərmilər düşüb. Ümumilikdə ona yaxın şəxsin yaralandığı, çoxsaylı nəqliyyat vasitəsinə ziyan dəydiyi bildirilir. Hələlik bu hadisəyə Ermənistan tərəfdən reaksiya yoxdur, amma bir qayda olaraq Ermənistan rəsmiləri Azərbaycanın dinc əhali yaşayan yerlərini hədəfə aldığını inkar edir. Rəsmi Bakı isə sentyabrın 27-sindən bəri mülki əhali arasında 31 nəfərin öldüyünü, 154 nəfərin yaralandığını, yüzlərlə yaşayış evinin yararsız hala düşdüyünü deyir. Ermənistanla Rusiya uzun illərdəki müttəfiqdir. Hər dəfə Ermənistanla Azərbaycan arasında mübahisə yarananda Bakıdakı təhlilçilər Rusiya mediasının Ermənistanı müdafiə elədiyini bildirirlər. Son günlər Prezident Putinin bir qədər neytral görünən bəyanatı fonunda bu ölkənin mediasında hansı tendensiyaların olduğunu həmkarım çatdırır. Azərbaycan xalq yazıçısı Çingiz Abdullayev Rusiyanın dövlət telekanalı Rusiya 1-də Qarabağ münaqişəsində Azərbaycanın mövqeyini müdafiə edir. Təhlilçilər hesab edir ki, Azərbaycanın da mövqeyinə yer vermək həmişə erməni yönümlü olan Rusiyanın dövlət telekanallarında, o cümlədən hakimiyyət yönümlü mediada yeni tendensiyadır. Siyasi şərhçi Zərdüş Dəlizadə deyir ki, Rusiya mediası Prezident Vladimir Putinin özünün baxışlarına daha yaxındır. Tokşolarda artıq bir qədər rəngarəng mövqe ortaya qoyulur. Hansısa tokşol iştirakçısı Paşinyanın siyasətinə hücum edir, onu ittiham edir. Elə demək ki, mütəxəssisləri də dəvət edirlər ki, onlar açıq-aşkar Azərbaycan mövqeyini müdafiə edir və Ermənistanı tənqid edir. Ona görə yox ki, bizi sevirlər, ona görə ki, bilirlər ki, Putinin Paşinyanına xoşu gəlmir. Bir şey qeyd edim ki, indiyəcən də artıq bu Rusiya televiziyasında ənənədir ki, bütün toksoğullara onlar Azərbaycandan güclü tərəfləri çağırmırlar. Yəni, güclü şəxsləri çağırmırlar. Bununla belə Zərdüş Əlizadə bildirir ki, Rusiyada liberal, hakimiyyətin nəzarətindən kənarda olan media hər iki tərəfin mövqeyini işıqlandırır. Şərhçi Novaya qazetanın son məqaləsini misal göstərir. Bu qazetin müxbiri İlya Azar Şuşadan və Laçından reportaj dərc eləyib. Yazıda könüllü döyüşçü Artur Ohanisyan şikayətlənir.
Onlar adamları aldadırlar. Onlar 18 yaşlı əsgərləri cəbhəyə bircə avtomatla göndərirlər. Deyirlər ki, bağışlayın, güllə yoxdur, tank yoxdur, heç nə yoxdur. Yemək maşını gəlir. Yemək istəyirsənsə, qradların altında 4 kilometr yol getməlisən. Biz 8 dost 4 gün gecələr bütün 4 müdafiə xətti üçün yemək daşımışıq. İlyazar Facebook'da yazıb ki, bu məqalədən sonra bugün oktyabrın 8-də Ermənistan Xarici İşlər Nazirliyi onun akreditasiyasını ləğv edib. Buna əsas kimi jurnalistin ermənilərin nəzarətində olan Dağlıq Qarabağa Ermənistandan icazəsiz getdiyini göstərib. Bakıda Turan Agentliyinin direktoru Mehman Əliyev deyir ki, Rusiya mediası Vladimir Putinin bəyanatlarına, mövqeyinə müvafiq olaraq istiqamətini dəyişir. Onun sözlərinə görə, hətta Vladimir Putinin oktyabrın 7-də döyüşlərin Ermənistan ərazisində getmədiyinə görə Rusiyanın münaqişəyə qarışmayacağına dair bəyanatına media belə reaksiya verdi. Talk show-larda iştirak edən ermənilər hansı orada görünmürlər. Bu, kifayət qədər belə aktiv olanlar onları çıxartmamışdılar. Yəni, onlara söz verməmişdilər və yeganə mən Salyon verilişində Şahnazarovu gördüm. Şahnazarov da mövqeyi artıq transformasiya oldu ona uyğun olaraq. Sentyabrın 27-dən erməni qüvvələrinin işğal altında olan Azərbaycan ərazilərində Ermənistan və Azərbaycan silahlı qüvvələr arasında qızğın döyüşlər başlayıb, hər iki tərəf itki verir. Bu günlərdə cırıq ayaqqabısı, əlində 180 manat pulu ilə hökumət qurumunun qapısına gələn yaşlı Şəki sakinini yəqin xatırlayırsınız. Gəlmişdi ki, olan qalan son pulunu orduya yardıma versin. Azadlıq radiosu həmin Şəki sakinini tapıb. Hikmət kişi deyir ki, onun orduya yardım xəbəri yayılandan bəri qapısına gələnlərin ardı arası kəsilmir. 69 yaşlı Hikmət Musayev bir neçə gün əvvələdək evində tək tənha idi. Bugün isə evinə gələn qonaqların telefon zənglərinin ardı arası kəsilmir. Əleyküm əsalam, can sağlığı, sağ olun, sizin sağlığınızda yaşayıram. Mənim telefonum hələ ki yoxdur, mən istəməmcəm, almamcəm. Fikrimdə olmuş ki, valla, nişan verərlər. Bu, laf, bu çox yüksək oldu, dün yüzü bildi. Hamını incittim, hamını, millət incittim. Xaricdəki Azərbaycanlılarda mən incittim. Təqaüdçü Hikmət Musayev Şəkinin Küngüt kəndində yaşayır. Bir neçə gün əvvəl olan qalan 180 manat pulunu Azərbaycan ordusunun hesabına keçirib. Sosial şəbəkələrdə az qala hər kəs onun bu hərəkətindən danışır. İnsan ayaqqabısıdır durar, ay da durar, intihası torpaqlarımız alınsın. Angliyadan zəng eləyən olsa havadayım. Ta uşaqlıqdan Hikmət Musayevi tanıyan qonşusu Ayaz Kərimov deyir ki, o bu hərəkəti ilə bir çoxlarına nümunə olub. O mən deyərdim ki, Azərbaycanı bugün bəlkə də bir daha birləşdirdi. Bütün əhalini, cəmatı, xalqı, onun əsgərə yardım fonduna özünün pensiya pulundan 180 manatını keçirməsi Azərbaycan xalqında bir daha onu göstərir ki, Azərbaycan xalqı əsgərinə, xalqına, ölkəsinə, vətəninə necə bağlıdır. Hikmət Musayev ayda 236 manat təqaüd alır. Deyir ki, uşaqları böyüyüb evlənib, nəvələri olandan sonra o da özünə ev tikməyə başlayıb. Bura işləmişəm, özüm işləmişəm. Burada heç kimin əziyyəti olmuyor, öz əziyyətim. Evi də öz əlləri ilə çaydaşlarını kəsərək tikib, düz 9 ilə. Sağ olsun, kənddə hamı dəstək oldu ki, bu dəyər, bu tikirsə bunu nəyin deyir, bu yerində dokumenti var, heç nə yoxdur, oğramışam, devlətdən oğramışam. Evində nə qaz var, nə də ışıq. Qulaq yoldaşı isə gecələr uluyan canavar səsləridir. Azərbaycanla Ermənistan 30 ildən çoxdur ki, münaqişə şəraitindədir. 90-cı illərin əvvəlində hərbi münaqişədə erməni tərəfi Azərbaycanın Dağlı Qarabağ regionu və onun ətrafında 7 rayonu işğal edib. 94-cü ildə tərəflər atəşkəs razılaşması imzalayıb. Danışıqlara başlasalar da hələlik bu müzakirələr yekun sülh razılaşmasına gətirib çıxarmayıb. Tərəflər tez-tez bir-birini atəşkəsi pozmaqda ittiham eləyirlər. Sentyabrın 27-sində münaqişə yenidən alovlanıb, hər iki tərəf itkilərin olduğunu bildirir. Bugünlük bu qədər. Sağ olun, azadlıqda qalın.